Süleymanın məsəlləri 24-cü fəsil. Pis adamlara qibtə eləmə, onlara qoşulmaq istəmə. Çünki ürəklərində zalımlığı fikirləşər, dilləri qəddarlıqdan danışar. Ev hikmətlə tikilər, dərrakə ilə möhkəmlənər. Mənzillər bilik vasitəsi ilə hər cür dəyərli, yaxşı şeylərlə dolar. Hikmətli kişi qüvvətli olar, bilikli adam öz gücünü artırar. Düzgün məsləhətlə müharibə eləyə bilərsən. Doğru nəsihət verən çoxdursa, qələbəyə çatarsan. Səfeh üçün hikmət əl çatmazdı. Darvazada susub ağzını açmır. Şər quran fitnəkar adlanar. Səfehin pis əməlləri günah sayılar. Rişxəndçilər insanlarda ikrah yaradar. Dar gündə taqətdən düşsən, necə də zəif adamsan. Ölümə aparılanları qutar. Qırğın təhlükəsi altında olanları geri çək. Desən ki, bax bundan xəbərim yox idi, ürəkləri yoxlayan bunu görməzmi? Canını qoruyan bunu bilməzmi? İnsan əməlinə görə ondan əvəz almazmı? Oğlum, bal ye, xeyri var. Şanı balının şirin dadı damağında qalar. Bil ki, hikmət də canın üçün belə olar. Onu tapsan, nəticəsi də var. Ümidin boşa çıxmaz. Ey şər insan, Salihin yurdu üçün pusqu qurma. Onun evini soyma. Salih 7 dəfə yıxılsa belə yenə qalxar. Şər insan büdrəsə bəlaya düşər olar. Düşməninin yıxılmasına sevinmə. Onun büdrəməsinə görə ürəyin fərəhlənməsin. Yoxsa Rəbb görər, bundan xoşu gəlməz. Düşmənin üzərindən qəzəbini götürər. Pislik eləyənlərə görə qəzəblənmə, şər insanlara qibtə eləmə, çünki pis insanın axırı yoxdur, şər adamın çırağı sönər. Oğlum, Rəbdən və padşahdan qorx, xəyanətkarlarla yoldaş olmaqdan çəkin, onların bəlası qəfildən gəlir, hər ikisinin verəcəyi cəzanı kim bilir? Hikmətli sözlərin davamı. Bu sözləri də hikmətlilər deyib. Məhkəmədə tərəfkeşlik eləmək yaxşı deyil. Pis insana sən salihsən deyəni xalqlar qınıyar. Ümmətlər lənət yağdırar. Amma onu danlayanlar xeyir tapar, başlarından bol bərəkət yağar. İnsana doğru cavab verən sanki onun üzündən öpər. Əvvəlcə çöldəki işini qutar, zəmi sal, sonra evini tik. Qonşunun əleyhinə haqsız şahidlik eləmə. Qoy dilindən yalan söz çıxmasın. Demə, mənə elədiyini mən də onu eləyəcəyəm. Onun əməlinin əvəzini verəcəyəm. Təmbəlin zəmisindən, qammazın üzümlüyündən keçdim. Gördüm, hər yanı tikan basıb, gicitkən bürüyüb, daşı divarı uçub, baxaraq ona diqqət yetirdim. Bundan ibrət götürdüm. Biraz da uzanıb yuxuya dalsan, əl-qolunu uzadaraq yatsan, yoxsulluq üstünə soyğunçu kimi, ehtiyac üstünə quldur kimi hücum çəkər.